Seçilmiş 6 startap komandası öz məhsullarını partnyorlar və investorlara təqdim ediblər. Ən yüksək nəticə göstərən 2 startap 5000 manat məbləğində investisiya kazanıb. Əsasən texnologiya əsaslı layihələr münsiflər heyətinə təqdim edilib. Çıxışçılar hazırladıkları işlerini ətraflı şəkildə izah etməyə çalışıblar. Məqsəd ən yaxşını seçib inkişafı üçün maliyyə dəstəyi verməkdir. Namizədlər günümüzdə operativlik tələb edən bir sıra sahələrdə innovativliyi artırmaq üçün vasitələr hazırladıklarını deyirlər. Hər birimizə məlumdur ki, Azərbaycan hal-hazırda bir sıra möhtəşəm tədbirlərə ev sahibliyi eləyir. Bu eventlərdə bu dərəcədə möhtəşəm eləyən sponsorlardır. Ancaq sponsorlar və tədbir təşkilatçıları arasında böyük bir boşluq vardır ki, hansı ki bu boşluq onların əlaqə qurmasının qarşısını alır və çox zaman alan, 6 aya kimi zaman alan prosesi gətirib çıxarır. Bizim platforma vasitəsilə tədbir təşkilatçıları asanlıqla özlərinə sponsor tapa bilərlər və sponsorlar da öz hədəf auditoriyalarına uyğun tədbirlər sponsor ola bilərlər. İnsanlar öz bərbərinə ya gözəllik salonlarına gedəndə bizim əpimizdən istifadə edərək asanlıqla rezerv edə bilərlər. KingJob platformasının həm təsisçisiyəm. KingJob iş axtarış və işçi axtarış proseslərini tam avtomatlaşdıran mükəmməl bir platformadır. Biz hal-hazırda 10 şirkət və startup və 870-dən çox müraciətçi ilə davam edirik və bundan sonra da irəli getməyə fikirləşirik. Bizim əpimizin əsas məqsədi odur ki, sosiallaşmaq istəyən insanları birgə yığıb və onlar öz görüşlərini və s. kimi fəaliyyətləri yaradıb və sosiallaşa bilsinlər. İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin dəstəyi ilə təşkil edilən tədbir Fransa-Azərbaycan Universitetində keçirilib. İnnovasiya Mərkəzinin rəhbəri Cəsur Həsənov hesab edir ki, bu kimi layihələrin icrası müasir texnologiyalara həvəsi olan digər gənclər üçün də stimul olacaq. 3 aylıq periyoddan sonra, iş periyodundan sonra öz proqreslərini təqdim edirlər. Deməli, bu proqram ümumiyyətlə İnnovasiya Agentliyinin dəstəyi ilə baş tutur. Proqrama 100-ə yaxın müraciət biz topladıq. Həmin müraciətlərdən 10 startap seçildi proqrama və proqram müddətində onlar həftəlik təlim, treyninglərdən keçdilər, təcrübəli insanlardan mentorluq aldılar və eyni zamanda da öz ideyalarını texniki olaraq produkta çevirdilər, yəni kod yazdılar. Artıq innovativ həll yolları gündəlik işlərimizi asanlaşdıran bir vasitəyə çevrilib. Müasir texnoloji yenilikləri izləyən və trenddən geri qalmaq istəməyən gənclərin olması sevindirici hal kimi qiymətləndirilir.